Kanalımıza müraciət edən Firdovsi Məmmədov kəskin leykoz xəstəliyindən əziyyət çəkir. Hər 15 gündən bir müalicə almaq məcburiyyətində olduğunu, dərman almağa onun və ailəsinin imkanı olmadığını dilə gətirən Firdovsi Azərbaycan xalqından kömək istəyir. Ətraflı video müraciətdə. Məmmədov Firdovsi Mahirovlu, Tovuz rayonunun Sarıtar kəndindən gəlmişəm. Probleminiz nə idi? Problemim kəskin leykozdur. Hematolojiyada müalicə alıram. Tələbiniz, istəyiniz nədir? Hamıdan xahiş edirəm, maaş kömək tarzı eləsinlər. İlik dəyişmə olunmalıdır. Türkiyədə o da bahalı bir şeydir. Bütün Azərbaycan xalqının kömək tarzı istəyirəm. Maaş kömək tarzı eləsinlər. İlik dəyişmə olun, mən də hamı kimi sağlam yaşayayım. Neçə yaşın var? 18. Hansı rayondan gəlmişsiniz? Tovuz rayonu Sarıtar kəndi. Neçə vaxtdır bu xəstəlikdən əziyyət çəkirsiniz? Bir ildən çoxdur. Malizələrinə ümumiyyətlə vəsaitiniz varmı, çatırmı? Belə vəsaitimiz çatmır. Belə 15 gündən bir gedirik 400-500 manat pul xərcləyirik. Həmən yerdə. Qan üstündə hematoloji. Bəs ümumi olaraq bu mütəmadik ximiyalar almalısınız siz. Onu necə pulla alırsınız yoxsa? Pulla alır. Dövlət öz proqramından axı onları verməlidir məncə. Yoxdur da, o gəlmir xəstəxanaya. Bir bu kurs gəlir. Bu kurs gəlir, o bir kurs gəlir, o bir kurslarını almışam mən. Ümumiyyətlə sənin hər belə deyək də müalicəvə nə qədər vəsait gedir? Hər dəfə müalicə olmalı. Hər dəfə də 400-500 manat vəsait gedir. 15 gündən. 15 gündən bir 400-500 manat. Müraciətim Mehriban Əliyevədir. Maaş kömək tarzı eləsinlər. İlik dəyişmə olunmalıdır. Bir məktəb tutarmısınız? Tutarmışım. Məktəb tutarmamışım. Orta məktəb oxumusunuz. Biz də buradan izləyən bütün tamaşaçılar. Bu nə qədər vəsait lazım ilik dəyişməyə? Təxminən 100 mindən yuxarıdır, bilmirəm. Türkiyədə dəyişmə. Şeyiniz var mı? Donorunuz var mı? Yox, donorunuz yox. Donor yox. Donor vermişik, özümüzdən düşmür. Hesab kartınız var? Var. Yanınızdadır? Yanımdadır. Bir əlaqə nömrəsini? Əlaqə nömrəsini. 070 299 26 06.